Dostlar, bugün stop verilişinde mən Şəbnəm Əsədova sizi bütün maraqlandıran suallara mən cavab verirəm az sonra. Salam Şəbnəm. Salam. Necəsən? Çox sağ olun. Hər şey əladır. Siz necəsiz? Şükür Allah, hər şey yaxşıdır. Stop. Bu sözü Şəbnəm tanıyır. Hər kəsin həyatında bir stop var. O yeri gələndə, momenti gələndə artıq özün özünə deyirsən ki, stop, artıq dayanmaq lazımdır. Şəbnəm öz həyatında çoxlarına mı stop qoyub? Bəli. Dost olaraq, dost bildiyim şəxsləri bilmişəm ki, dost deyil, artıq demək olar ki, stop da qoymuşam, hətta yox kimi də fərz eləmişəm. Bəs Şəbnəmə çoxmu stoplar qoyublar? Ola bilər, onu mən bilmirəm. Amma mən inanmıram ki, kimsə mənə stop qoya. Çünki mən o insana qarşı, dostuma qarşı, yaxınıma qarşı mənim inanmıram ki, mənim səhvim ola. İlk dəfə stop sözünü öz yəni ailəmlə ayrılanda demişəm stop. Sənə son qoydum. Yəni sən demisən stop. Bəli, mən demişəm ki, sənə son qoydum. Artıq mənim üçün yoxsan. Ayrılmağın səbəbi nə idi? Səbəbi demək olar ki, hər kəs insan var, xanım var deyir, aidiyyəti olmayan bir şeylər deyir, amma mən yalan deyərəm. Gözəl ailə olmağına gözəl ailə idi. Amma ailə qurduğum şəxs insan olaraq insan çıxmadı. Bugün ünsiyyətin varmı? Yox, artıq heç qızın da istəmirəm ünsiyyəti olsun. Demək olar ki, 3 ildir, 4 ildir mən ailə həyatı qurandan, seçimimi edəndən, biləndə ki, artıq mənim sonsuz ömürlü həyat yoldaşım yanımdadır, arxamdadır, dayağımdır. Yəni, mənim uşağımın dayağıdır. Mən o şəxsi heç artıq istəmərəm o şəxs. Hətta danışsın. Sənə elə gəlmir ki, atası ilə görüşməyə stop deməkdə qəddar ana obrazı yaradırsan? Mən yaratmıram. Onu artıq uşaq özü gördü get-gedə. Artıq 13 yaşı var. Hər şeyi dərk edir. Şəbnəm, mən bilirəm ki, sən sənətə gələndə təbii ki, çoxlu stoplarla üzləşmişsən. Söhbət səhnəyə gəlişində televiziyalardan, mətbuatdan gördüyün stoplardan gedir. Necə oldu Şəbnəm Əsədova bütün bu çətinlikləri keçdi? Çünki artıq mən biləni hər şey qaydasındadır, artıq qəbul olunmuş müğənnilər sırasındasan. Əslində mən bu sənətə gəlməyimdə elə bir qalmaqalla da gəlmədim. Mən simamdan öncə səsimlə tanındım. Hətta mahnılarım oxunurdu kənarda, deyirdim ki, gedirdim öz diskimi alırdım, deyirdim, aa, mən jeni tanımırlar, niyə tanımırlar? Yəni, bu şeylər olub. Maraqlıdır, Şəbnəm tapdıq, hələ səni məhkəməyə verməyik ki. Mən o xanımı çox istəyirəm doğrudan. Düzdür, o hərçən ki, tez-tez zəng eləyir mənə, necəsən, danışırıq. Biraz mehriban danışırıq, sonra sərt olur. Bəlkə adı dəyişəsən, bəlkə adı Şəbnəm Can qoyasan, Şəbnur qoyasan. Çox adlar təklif eləyir mənə, çox sağ olsun. Amma mən o nə deyir ona baş üstə deyirəm. Amma adımı dəyişə bilmərəm. Çünki bu mənim anamın, mənə yadigar anamın. Mən onu da etiraf etmişəm ki, mən düzdür, yaş yarımımda anamı itirmişəm. Allah bütün ölənlərimizə rəhmət eləsin. Amma mənim anam da o illərdə Şəbnəm tapdığım fanatı olub, onu sevib, onun adından qoyub mənim adıma. Bunu atam mənə izah eləyib. Son 2-3 ildir deyək ki, mən efirlərdəyəm, gündəmdəyəm. Mən qalmaqalla efirə gələn müğənnilərimizə yaxşı baxmamışam. Öz fikrimcə. Bu bir. İkinci də ki, mən yenə deyirəm, mən heç bu qalmaqallardan qabaq mən Şəbnəm olaraq sevilirdim. Yəni, bu qalmaqal son 5-6 aydır çıxdı.
bu 5-6 aydan önce Şebnem Şebnem idi. Şebnem klip çektirdi, Şebnem klip təqdimat etdi. Yani istediğimi eləyirdim. O sevgini de kazanmıştım. Sadece bu qara piyardı, bu qalma qallardı, mənə ehtiyac yox idi bu. Belki kimlərəsə ehtiyacdır bu cür. Var show biznesdə insanları da aldatmaq olmaz. İnsanlar da artık çaşbaş qaldılar ki, bu görən qurmadır, nədir. Mən hər zaman demişəm, mənim şəxsi həyatım heç kimə maraqlı olmasın. Mən müğənniyəmsə, mən sizə maraqlı olum, mən sizin üçün mənim addımı izləyin. Deyin ki, Şəbnəm pis oxudu. Deyin ki, Şəbnəm bu efirdə bu sözü düzgün demədi. Yazın, heç nə demərəm. Amma şəxsi həyatımı araşdırmaq, mənim həyat yoldaşım kimdir, nəçidir, nədir, ailə özü üçün bir balaca bir dövlət deməkdir. O da mənim öz ailəmdir, öz həyatımda özüm bilərəm. Yəni bunu ortalığa atıb, döküşdürüb, kim, nə, bu cür qalmaqalları yaratmaq heç də xoşuma gəlmədi, açığı. Şəhərdən bir ara İzzət Bağırovla küsülüydü, barışmısınız? İzzətlə biz heç nədən, bilmirəm heç nə üstə küsmüşdük biz oyuna. Deyəsən elə mahnı, duet söhbəti üstündə heç nə, bir balaca inciliyimiz olmuşdu, barışmışıq. Yəni, o bilir ki, mən onun xətirini çox istəyirəm, mən də bilirəm ki, bizim elə bir problemimiz olmayıb. Bir balaca, hə, inciliyimiz olmuşdu, demək olar ki, bir il, bir ilə qədər biz danışmadıq. Sonra tədbirlərin birində elə özümüz salamlaşdıq, barışdıq. Yəni, düşmənçilik sevmirəm mən. Maraqlıdır. Görürsün, İlham Əqulyeva, mərhum sənətkarımız sağ olsaydı, qoyardı onun şah əsərini oxuyasan. Allah rəhmət eləsin. İlhamə xanım bizim çox gözəl xanım müğənnimiz olub. Onun demək olar ki, iz qoyub getdiyi mahnıları, sözləri, kəlmələri bizim müğənnilər tərəfindən çox təkrarlanacaq hələ. Şəxsi tanışdığım olmasa da, şəxsən salamım olmasa da, mən onun özünə desəydim, sizin bu şah əsərinizi oxumaq istəyirəm, biraz düşünərdi ki, sən onu oxuya bilərsən. Kepra Shop'dan, bizim dəstəkçimizdən sənə hədiyyəmiz var. Təşəkkür edirik Kepra Shop'a. Yəqin ki, xanım olaraq istifadə edirsən. Əlbəttə. Mən hər zaman demişəm, xanımlara vacib olan, ən vacib olan, bax bu gözəl ətirli ləvazimatlardır Kepra Shop. Çünki hər bir xanım gözəlliyə layiqdir, hər bir xanım baxımlı olmağa məcburdur. Məsləhət verməyi sevirəm, amma bugün mənim də məsləhətə ehtiyacım var. Kepra Shop'a hoş gelmişsiniz. Neçə vaxtdır gözəliyimin profesyonallar kimi qeydinə qalan məhsullarının məkanını axtarırdım. Doğru gelmişsiniz. Kepra Shop'da siz profesyonalların istifadə etdiyi argan, makadamya, keratin tərkibli məhsulları, saç boyaları, selülit əleyhinə kremləri və makyaj üçün vasitələri əldə edə bilərsiniz. Wow, bunları alıb özüm istifadə eləyə bilərəmmi? Əlbəttə, siz bu məhsulları Kepra Shop'dan alıb evdə də istifadə edə bilərsiniz. Axtardığımı tapdım. Kepra Shop ilə gözəliyinizə profesyonallıq qatın. Kepra Shop. Və mən o hədiyənin arxasında gözəl bir tort görürəm. Bəs niyə tortun üstündə H? H, H, H həmişə var Şəbnəmin həyatında. Bəlkə açıqlayasın. O mənim həcimdir də. Ana olmağa hazırlaşırsan. Bəli. Bildiyimiz qədər oğul övladı dünyaya gətirəcəksən. Oğul, qız fərqi yoxdur. Ələyəği düz olsun, sağlam olsun. Biz heç düşünmürdük də ki, nə olacaq? Nə olacaq deyirdik, olacaq. Amma Allaha qurban olum. Allah mənim bütün arzularımı yerinə yetirib. Mən Allahımdan o qədər razı bir bəndəyəm ki, heç vaxt bu niyə belə oldu demədim. Bu yaşıma qədər. Həmişə demişəm, min şükür sənə, ay Allah. Az da olanda demişəm, çox şükür. Çox da olanda demişəm, çox şükür. Razıyam, çox razıyam. Evlad da verir, Allah verir. Deməli, mənim ürəyim
Allah'ımla düzdür ki, o evladı kız da olsaydı bizim için hiçbir farkı yok idi, evlattı. Ama kızım var, Allah deyip koy sana bir oğul da. Şəhmin adını fikirləşmişsən, belki açıqlayasın ilk dəfə stopda. Adını əslində əmilərim, atam, çox istəyirlər atamın adını qoyum. Nədir atanızın? Atamın adı, Allah bütün atalara can sağlığı versin. Atam çox əziyyətkeş, çox zülümkeş insan olub, Ələddin də adı. Yoldaşım da biraz din adamı olduğundan həmişə deyirdi ki, istəyərdim oğlum olsa, yəni mənim borcumdur. Mən Əli qoyum, Hüseyin qoyum, Yusif qoyum, yəni din bir ad, yəni öz ələmdə. Rast ki, deyir, papanın arzusudur, elə Ələddin qoyarıq, Əli deyə çağırarıq. Yəni belə bir fikir var.